Mən də bu qürbətdə anamın həsrətini çəkirəm. Bir-ikicə dəqiqədə mənim anam ol, nə olar ki? Yuxu gözlərimdən ərşə çəkilib. Ana, sana qurban olum, layla çal, yatım. Dərdim çox ağırdı, belim bükülüb. Səsini eşidim, dərd qəmi atım. Ana, sana qurban olum, layla çal, yatım. Ne mahurdum, ne zabuldu, ne seygan. Eşk olsun analara, Allah çalsın. Ne mahurdum, ne zabuldu, ne seygan. Yine feryat, yine aman, yine Deməyin, ağarıb başım qar kimi. Baxmayın 50'yi haqlayan yaşıma. Dünyada ən şirin bir nubar kimi bir ana laylası düşüb başıma. Ömrümdən, günümdən uzaqlaşmışam. Analı günlərim çıxıb qarşıma. Bu akşam elə bil uşaqlaşmışam. Bir ana laylası düşüb başıma. Xahiş eləm, kim anasını çox sevirsə, bir gürültülü alqısız alda, Tanrı qorusun analarımızı. Bəxtimə talib, qarası düşüb, könlüm anamın laylası düşüb, ana qurban olsun. Ana, ay almaz ona, belə qurban olum sana. Düğün sənin xoş günüdür, de görüm nə alım sana. Bəlkə bahalı bir ətir alım, ya yağış üçün çətir alım. Bəlkə bir donalım atamın əvəzindən, qırmızı çəhrayı gülləri də var özündən. Ya bəlkə bir dəstə ətirli çiçək alım, yoxsa qış üçün isti köynək alım. Yox ay bala, mənə nə ətir al gətir, nə çətir al gətir, nə çiçək, nə köynək al gətir. Oğul, səni yaxşı görmürəm, səni görmək üçün mənə eynək al gətir. Əzizlərim, analar evlatlarının xoşbəxtliyi üçün gözlərinin nurunu, gəncliklərini, təravətlərini bəxş eləyirlər. Tanrı qorusun bütün analarımızı.